Rüşen, sizin bu tertet hadiselerin işte tabiyle bağlı hansısa bağlılığınız var mı? Yani burada bizim tamaşaçılar değiller ki siz Laf TV'de Terter'de askerlerin hayanet ettiğini deyip siz. Yani böyle bir ifade işletmişsiniz. Mən ümumiyyətlə bu məsələyə dəfələrlə demişəm və qarışmaq istəmirəm. Ümumiyyətlə mən tamaşalarımıza deyirəm. Bu, mən hər dəfə mən əleyhinə deyiləm araşdırılmağı. Məsələn, orada cəza çəkən, işgəncə alanlar da olub, əlbəttə ki, araşdırılmalıdır. Bilirsiniz ki, cənab prezident göstərişi ilə istintak qrupu yaradı. Bu istintak qrupu fəaliyyət göstərir. Mən insanlara demək istəyirəm ki, bu istintak qrupunun işinə maneçilik törətmək olmaz. Mən bir köhnə polisin rəisi kimi bilirəm bu nə deməkdir. Bu istintak qrupu nə deməkdir? İstintak qrupu hələ tam fəaliyyətə başlamayıb, belə deyək, başlayıb, artıq uca bəzi yerlərdən səslənir ki, bu obyektiv aparılmır və s. və s. və s. Ümumiyyətlə, Laf TV-də də mənim çıxışımda olub, axırıncı çıxışımda da olubdu ki, biz imkan verməliyik ki, istintak qrupu araşdırsın bu məsələni obyektiv və ola bilər casuslar olsun, əlavə həbslər olsun, bunu mən etimal edirəm və əlavə işgəncə verənlər olsun. Yəni, əvvəlki dövrdə istintak obyektiv aparılmayıb, günahsız adamlar istintaka çağırılıb və işgəncələrə məruz qalıb. Bu faktı qəbul edirsiniz, hə? Xeyr, qəbul eləmirəm. Niyə? Yəni ki, o demək deyil ki, istintak qrupu yaranıb və orada obyektiv iş aparılmayıb. O, yəni, bir bu sahədə uzun müddət çalışan bir insan kimi deyirəm. Orada ola bilər ki, ətraflı daha böyük əhatə olunmayıb. İndi isə istintak qrupu daha böyük əhatə eləyir və hər bir insanı dinləyir. Onların içində cəsus da ola bilər əlavə və əlavə işgəncə verən də ola bilər. Və onları məsələsinə təzə istintak qrupu baxacaq. Hətta bəzi şübhə ilə yanaşdığımız məsələlər ola bilər ki, köhnə istintakın dövründə hansısa çaşmamazlıq ola bilər, təkrar araşdırma aparılacaq. Hər bir insanı dəvət edirlər və izahatlarını alırlar və bu qədər. Mən istəmirəm daha yəni, bu məsələyə. Yəni, belə bir söz deyim. Yəni, həmin istintak zamanında obyektiv aparılmışdırsa, niyə təzədən buna ehtiyac yarandı? Yeri gəlmişəm, bugün Kamran Əliyev, Respublikanın baş prokuroru da təzədən belə bir ifadə işlədib ki, Tərtər işində heç kim siyasi niyyət güdə bilməz. Amma vaxtı ilə həmin Kamran Əliyev demiş ki, orada heç şey hadisə baş vermir, heç bir problem olmuyor və ilə axır və s. Yəqin, bu açıqlaması da yadımdadır. Bəli, yadımdadır. Kamran Əliyev dövlətimizin baş prokurorudur. Yəni, bilirsiniz, çox müzakirə predmeti oldu. İndi ola bilər dövlət başçımızdır. Hansısa da məsələlər ortaya çıxıb, hansı ki biz bilmədiyimiz məsələlər var. Hansı ki mən onu burada efirdən deyə bilmərəm. Yəni, bilmirəm deyə bilən. Ona görə. Buna görə dövlət partisi belə qərar qəbul elədi ki, təzdən istintak qrupu yaradılsın. Hətta istintak qrupuna bizim dövlət təhlükəsizlik xidməti də ora cəlb olunur. Başqa hüquq mühafizə orqanlarımız da cəlb olunur. O istintak qrupunun tərkibindədir. Yəni, şəffaflıqla araşdırılsın və yəqin ki, dövlət partisində məruz olunsun. Və ondan sonra qərar qəbul olunsun. Yəni, mən bu məsələ ilə bu sualı diyandırım. Aydındır, başa düşdüm.